görmək istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Dəyərli izləyicilərimiz, mən bu günlərim Evoğlu kənd qəbirsanlığındayım. Allah Taala bütün şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun. Bizə bir şəhid anası müraciət eləyibdi. İnşallah bu günlərim çəkilişimizi sona qədər izləyərsiniz, çəkilişimizdən xəbəriniz olar. Allah xeyriyyəçi, bacı və qardaşlarımızın canı sağ eləsin. Dəyərli izləyicilərimiz, biz bu günlərim Tərtər rayonunun Evoğlu kəndində. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bizə şəhid anası müraciət eləyibdir ki, yəni oğlum vətən uğrunda şəhid olubdur. İmkanım da çatmır ki, bax buranı gördüyünüz kimi Allah bütün şəhidlərimizə rəhmət eləsin. Görürsünüz, şəhidlər orada plastik düzəldibdilər. Bax, mən də ustamızı gətirmişəm. Bax, burada heylə olunması üçün mən buradan səslənirəm. Vətənpərvər, xeyriyyəçi, bacı və qardaşlarımız. Köməkli eləyin. İnşallah bu şəhid qardaşımızın da bax, gördüyünüz kimi buranı da heylə gözəl düzəldək, plastiklə yığılsın. Anamızın arzusu odur ki, o düzəlsin. Xoş gördü yana. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah səbir versin sizə analara. Çox, nə qurban olum Allaha. Həyatda da mən də təşəkkür, böyük təşəkkürmü bildirərəm ki, kanalda onların hamısına ki, mən ananı yana necə deyimi teylədilər ki, mən ananda buranı dəstək durmağa görə çox-çox sağ olsunlar ki, mənə eşitdilər, mənə arxatdırdılar, dayaq durdular, mən də balamı bəzədilər. Mən də istəyərəm, başsız anayam, imkanım yoxdur. İstəyərəm ki, mən də balam gözəl görünsün şəhidlərimiz kimi. İnşallah ana, inşallah. İnşallah. Allahın köməklə düzələr. Qurban olum Allaha. Bir övladınız var ana. Bir oğlum var, bir də qızım var. Bir oğlum var, gedib vətən uğrunda şəhid. Vətən uğrunda getdi. Qurban olum Allah. Allahın işidir, həyatdır. Mən balam, mən bir dənə idi, gözəl balam idi. Şəhid oldu, ona qurban olaraq. Nə bilim, həyatdır da. Mən də istəyərəm, mən balam, gözəldir. Gözəl kimdə bəzəkli olsun. Olsun o dünyada. Bu da onun evidir. Bu da onun evidir, əlbəttə ki. Səbirli olun, inşallah düzələr. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun. Ana bizə müraciət eləyibdir ki, mənim elə oğlumun evi bax buradır. Kömək eləyin, bura düzəlsin. Mən də Bəxtiyar Ruslanı da gətirmişəm. Bəxtiyar Ruslanımız hesablayacaq nə qədər vəsait lazımdır. Çəkilişimizdə canlandıracaq və axşam saat Bakı vaxtı ilə saat 8-də canlı yayımımız olacaqdır. Xahiş edirəm hər kəsdən qoşulun canlı yayımımızda iştirak eləyin və anamızın səsinə səs verin. Anamız bizdən bir dənə istədiyi budur ki, mənim oğlumun evi buradır. Mən gəlib burada oturub oğlumla, saatlarla söhbət eləyirəm. Tərtər rayonunun Evoğlu kəndi. Buradan elə bütün tərtərlilərə səslənirəm, bütün Azərbaycan xalqına səslənirəm. Xahiş edirəm, köməklik eləyək, anamızın arzusunu yerinə yetirək. Evdə. İndi burayla... Hə? Hə, bir eşitirəm, deyil. Hə. Ana, əsgər idi oğlumuz şəhid oldu, yoxsa? Yox, mən oğlum əsgəriyə getdi, gəldi. Aradan bir 4-5 ay keçdi, Maxeliyə işini verdi. Maxeydi, 17 günün Maxesi idi mənim oğlum. Getdi, 54 gündən sonra mənim balam nəfi gəldi.
Nusura gətirdik, dəfin elədik. Bax belə. Bir dənə oğlum var idi. Bir dənə Muradım var idi. Burada bax belə. Vətən uğrunda getdi. Qurban olum Allaha. Oğlan tükürmüyü qadın. Mən müraciətim odur ki, mən gözəl oğulların arımızdan, necə deyim, mərd oğlanlarımızdan, bizi kimi analara dəstək olan oğlanlarımızdan kömək istəyərdim, dəstək istəyərdim mənim balamın bu bəy otağını özü kimi gözəl düzəldək, dəstək olunsun, kömək olunsun, mən də başsız anaya. Mən də istəyərəm ki, mənim oğlum gözəldir, bəy otağı da gözəl olsun. Gücüm çatmır, sadəcə kasıbam. Bir qızım da var yanımda. Özüm də kirədə qalıram, vəziyyətim də belədir. İmkan daxilində çatdırıb eləyə bilmirəm. Mən də müraciət elədim, sağ olsunlar, gəldilər. Ana çağırdılar, gəldik bugün ki, bugün burada. Həm öz balamı gördüm, həm də sevindim ki, sevincimin həddi olmadı ki, mənim balamda pəzənlərmiş bəy otağı. Nə həyatdır da. Danışa bilmirəm mən. Allah səbir versin ona. Qurban olum Allaha. Allah köməklərin olsun. Allah mənim uşağıma kim köməyi, dəstəyi. Allah onlara can sağlığı versin. Elə bilərəm ki, onlar da mənim bir balalarım. Onlara burada müraciətim odur ki, mənə dəstək durub, kömək durub, mənim balamı bəy otağı eləyirlər, mən onlara böyük təşəkkürümü bildirirəm ki, çox sağ olsunlar, mənim balamı da bəziyirlər, mənim də balam bəy otağını düz qoşuruq. Mən də, nə bilim, sevinirəm, qıraqdan gələndə baxaram ki, mənim də uşağımın qırağı düzəlib. Ona bax, sevinirəm, çox sevinirəm ki, mən də gətirib aldığımı, qoyduğumu gəlib yerində taparam, küləy aparır. Başsız anayım, nəyimsə bir gülmü küləy aparanda mən də pis olurum ki, mən onu nə əziyyətlə almışdım, pul yığıb, əziyyətlə almışdım ki, gəlib küləy aparıb, yoxdur. Amma bu günlərim nəsə alıb gətirsəm, biləcəm ki, buradadır. Çox sağ olun, Allah üstünüzdə yar olsun. Sağ olun, ana, sağ olun. Siz də siz qardaş, sizə böyük təşəkkürümü bildirərəm ki, çox sağ olun. Allah sizlə yardım olsun. Allah kömək olsun. Mən ananı qəfildən zəng elədiniz, sevindirdiniz. Mən hətta sevincim hətta yoxdur ki, mənim də balam. Yana evində, bəy evində onun da üstü, başı tərtəmiz. Özü o qədər təmiz uşaq idi. O qədər nə bilim. Aşağısında da sevimi köktən doldurar. Söz tapıb deyə bilmirəm. Qurban olum Allaha. Allah səbir versin. Allah sizlərə səbir versin ana. Ağır yaradı, ağır dərddir. Allah hər birinizə səbir versin. Allah bir də heç bir ananı göz yaşlı eləməsin. Əlbəttə ki, əlbəttə ki. Çox çətindir. Bir ana üçün, başsız ana üçün çox çətindir. Bir dənə pul gətirənin, qazanç qazananın buyurdu. Əlbəttə ki, buna bilirdik ki, nəsə sabahlarım bizim arxamızdır, bizim dayağımızdır, amma yoxdur. Harada şəhid olub ana? Su qovşandı. O vaxtı su qovşanı apardılar, Naftalan tərəfdən, o 701-dən, o təpə tərəfdən dedilər, götürər. Mən uşağıma hara getdiyi axtardıq, nə qədər axtardıq, dedilər ki, sən uşağını aparmayıblar. Sonra dedilər ki, yox, tapılmırdı. Sonra dedilər ki, buradan tərtərdən zəng elədilər ki, Yevlax tərəfə gəlin. Sonra da sən demə gəlin, özü gəlirmiş, anan özü. Dedilər, gəlir özü. Gəldi ki, özü gəlmədi, tabutu gəldi. Müharibə bir aydı başladı. Bilir. Allah səbir versin ona. Qələbəmiz dolundu da. Tartıda ondan sonra. 27 dəfn elədik. Onda yenə siftə gündən, bir gün başlayıb, iki gündən sonra Neşəlikdə ZLS olmuşdu. Allah rəhmət eləsin. Allah rəhmət. Mənim oğlum hamıdan geç tapıldı, çox, çox geç. Sonra da burada Kəngəri kəndində bir oğlan vardı, o da bundan sonra gətirildi. İki ay hələ bundan sonra gətirildi. Bibim oğlum. Bibi, nə indi?
Qardaşım da oldu. Qardaşın da, hə. Allah köməklik göstərən əmlərə, dayılara, Allah hamısını canı sağ eləsin. Sağ ol qadanım. Allah onlara uzun ömür versin ki, mənim bibim oğlunun qəlbini düzəltməkdə onlara köməklik göstərir. Allah hamısını canını sağ eləsin. Sağ ol qardaş, sağ ol. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah üstlərində yar olsun ki, bizi kim anaları hər zaman yanlarındadırlar. Oturan oğlanlarımıza can sağlığı deyirəm ki, yəni bizim balalarımızı yaddan çıxartmırlar. Həm bizi yaddan çıxartmırlar, nə də balalarımızı yaddan çıxartmırlar. O yaxşı oğullara mən çox böyük təşəkkürümü bildirərəm ki, onlar ki, yaxşı ki var, bizi kimi anaları dəstəklədilər. Çox sağ olsun, Allah üstünə də yar olsun. Sağ ol, ana, sağ ol. Allah siz analara da səbir versin, dözüm versin. Çox sağ olun, Allah üstünüz də yar olsun ki, bizi kimi anaları yaddan çıxartmırsınız. Ana, ustamız gəldi, ölçdü. Bəli. İndi inşallah... Mən buradan belə, yəni bilirsiniz də, mənim vəzifəm çəkib işıqlandırmaqdır. Buradan belə inşallah izləyicilərimiz özləri nə lazımdırsa eləyəcəkdirlər. Mən bilirəm ki, Allahın köməkliyi ilə ananın səsinə səs verəcək mənim dəyərli izləyicilərim. Anlara dəstək, yaqın ki, onlar. İnşallah. Bizi kimi anaların, balaları... Bizim oğulların, bizim nətər deyimi... Xalq üçün, vətən üçün gedir. Vətən üçün canını qoyub. O oğullarda, yəni, məni kimi başsız ananın səsini işlər, səsinə səs verər. Yaqın ki, mənim balam da bəzənər, bəy otağı. Çox sağ ol, ana, çox sağ ol, Allah. Çox sağ olun, Allah rəhmət eləsin bütün şəhidlərimizə. Amin, Allah. Cəm şəhidlərimizə Allah qəm rəhmət eləsin. Deyiriz, cənnət olsun. Onsuz da olar cənnətdə də, amma yenə də cənnət. Onlar mələkdir. Bəxtiyar, ölçdün, küçdün qardaş. Burada hesablayasın, yoxsa? Orada gəl. Dəyərli izləyicilərimiz, hələ ki, çəkilişimiz davam eləyir. Çəkilişimizi izləmədə qalın. Və hər bir kəsdən vətənpərvər, xeyri-xalq, Azərbaycanın mərd, igid oğullarına buradan səslənirəm. Və Həcər qeyrətli analarımıza, bacılarımıza buradan səslənirəm ki, bir şəhid anası bir oğlunu vətən uğrunda qurban verib. Bu günlərim ananın bizdən istədiyi odur ki, şəhidimizin bəy otağı. Bu bizim anamızın ürəyində olan arzusudur. Xahiş edirəm, kimin gücü nəyə çatırırsa köməkliyi eləsin və Axşam saat, Azərbaycan vaxtı ilə saat 8-də canlı yayımımız olacaqdır. Canlımızda hər kəsdən xahiş edirəm, iştirak eləyəyim videonu, hər bir kəsdən xahiş edirəm, paylaşın. Hələ ki, videomuz davam edir, dostlar. Dəyərli izləyicilərimiz, çəkilişimizlə yaxından tanış olduq. İnşallah, Bəxtiyar ustamız hesablayıb. İndi videomuzu sona qədər izləyərsiniz. Summa nə qədər gedir, hamısını burada çəkilişimizdə vurğulayacaq. Kimin gücü nəyə çatırırsa, xahiş edirəm, ananın səsinə səs verəyin. Dəyərli izləyicilərimiz, gəldik biz hal-hazırda Bəxtiyar ustamızın sexindəyik. Gördüyünüz bax bu qapını da Bəxtiyar ustamız tamamilə hazırlayıb, yeşinlaşdırıb Qazi Rəşad qardaşımızın evi üçün. İnşallah sabahları Qazi Rəşad qardaşımız cildə olacaq, çəkilişimiz orada davam edəcəkdir. Bugünlərim canlı yayımımız inşallah saat 8-də olacaq. Dəyərli izləyicilərimiz, Bəxtiyar qardaşımız, hamısını bax burada gördüyünüz kimi çəkib, hazırlayıb və qiymətlərini indi isə neçə tutacaqdır, hamısını cəmləşdirib, hesablayıb, Bəxtiyar qardaşımız izləyicilərimizə izah eləyəcək. Hə, Bəxtiyar, qardaş, hesabla. Hədə, açardan artıq 80 santlar da belə. Panel olacaq, oradan indirikcə yuxarı düşürsə, yer kalmış şəhəmiz olacaqdır də, asad da yox, yer kalmış olacaq. O da deməli, bu böyük də gəlir 450 manata bir dənəsi. İki dənəsi eləyir 9 manat. Bu birisi də deməli
2 dənə də 2.60, bir də 2.54-dür. 2.45-ə də 2 dənədir. Onlar da 4 matı gəlir. Onlar açan olmuyor. Qapı sonra, qapı da bir dənə oluyor. Qapı da 110-un 2.45-ə. Böyük qapı da 180 matı da oluyor. Yarmışım da bura. Obisi qalanlar da balaca. Deməli 3 dənədir. 1, 2, 3 dənədir. 115 də var, 105 də var, 107 də var, 247-yə. Onların da bir dənəsi 160 manata gəlir. Cəm şəkildə nə qədər eləyir pulu? Cəm şəkildə deməli bu deyil. Hə, obşi çəkilən xərcsən. 60 bura, 480 manata 3 dənə eləyir. 480 manata. 80 manat qapı eləyir. 80 manat. 9 manat o 2 dənələr eləyir. 800 manat daha balacalar eləyir. Ya o 2 dənə kəlmir, verilmir. O arxa tərəfdən qabaq tərəf, qapının böyürür. Cəmin bu hesablığa qaldı. 800 deməli 480. Nə qədər? 2360 manat. Opşi 2360 manat pul tutur. 2360 manat. 2360 manat. Elədi 2300. 2300 manat. 60 manat da sən oradan keçdin. Kvadratında yəni izləyicilərim. Keçə balacalara vurdum. 2 dənə açanlarda 70-dən vurdum. Amma belə satışları onların... 80 manata vurur kvadrat. Yaşıl şişədir, qövcədir, panelşələrdən. Paneldən vurulanda 90-a da vurur, 80-a da vurur. Amma burada vurdu 70-ə də elə. Kvadrata yaxın edir, kvadratda götürür. Bu kişilərdə nə bilim, 6 kvadrat əldə soğuklar deyir. 2300 manat sağ pul yığıb verəcəyik, aparıb özün orada quraşdırıb təhvil verir, çıxı gələsin. Allah köməyən olsun. İndi dəyərli izləyicilərimiz, Bəxtiyar qardaşımız da həm aşağı qiymətlə vurdu, həm də 60 manatda elə oradan da keçdi. Sağ olsun, Allah kömək olsun, Allah canını sağ eləsin. Buradan belə qaldı mənim vətənpərvər. İzləyicilərimə. İnşallah qərarı sizlər verərsiniz. Çəkilişimizi də bax elə burada yekunlaşdırdıq. Axşam canlıda görüşənə tək. Deməli, gözəl izləyicilərimiz, bax, Bəxtiyar ustamız dediyi şüşələr də bax bunlardır. Yəni, biri var belə, biri də var belə göy rəngdə. Mən bəyəndiyim göydür. İzləyicilərimiz də bir qərar verər də.